Fəqir kimdir, miskin kimdir? Fəqir ehtiyaclı olan insan. Hər kəs bilir ki, onun ehtiyacı var. Amma ehtiyacını dilə gətirmir, həya eləyir, utanır. Amma ehtiyac içərisində də boğulur. Sən də bunu bilirsən. Amma miskin ona deyirlər ki, bir pillə də yuxarı. Artıq o dözə bilmir. Yoxsulluğunu dilə gətirir. Bir dəfə doğrudan da onun ehtiyaclı olduğunu bilirsən. Bir dəfə də bilirsən ki, adam adət eləyib. Yəni, varkən belə özünü o cür göstərir. Birincisi mühümdür. Yəni, doğrudan da ehtiyaclı olduğunu bilmiş olsan, onun ehtiyaclı olduğunu əminliklə bildiyin halda sənin borcun və vəzifəndir bir müsəlman olaraq edə biləcəyini ona edəsən.